Azərbaycan Respublikasında koronavirus infeksiyasına 124 yeni yoluxma faktı qeyd alınıb, 167 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 2 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 34.343 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 32.042 nəfər müalicə olunaraq sağalıb, 508 nəfər vəfat edib, aktiv xəstə sayı isə 1793 nəfərdir.